Xarici İşlər Nazirinin iki müavini bugün Dövlət Təhlükəsizlik Xidmətində saatlarla istintaq altında olublar. Bu savad.com-a mötəbər qaynaqlardan verilən məlumata görə, iki nazir müavini Ramiz Həsənov və Nadir Hüseynov Xarici İşlər Nazirliyində baş verən pozuntularla bağlı Dövlət Təhlükəsizlik Xidmətinə çağırılıb, saatlarla ifadə veriblər. Bu savad.com-un məlumatına görə aparılan istintaq hərəkətlərinin nəticəsi olaraq, yaxın günlərdə Xarici İşlər Nazirliyinin ali rəhbərliyinə aid vəzifəli şəxslərin həbsi gözlənilir. Qeyd edək ki, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən 2020-ci ilin 6 iyulunda Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin bəzi vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran çoxsaylı qanuna zidd əməllərə yol vermələri ilə bağlı istintaq əməliyyat tədbirləri həyata keçirilib. Nəticədə Xarici İşlər Nazirliyinin vəzifəli şəxsləri Fərhad Mollazadə və Səlim Əlizadə vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə, rüşvət alma, Nurpaşa Abdullayev isə rüşvət alma faktlarına görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək, barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Görünən budur ki, proses bütün ciddiyyəti ilə davam edir və cəmiyyət qarşıdakı günlərdə sensasiyon həbslərin şahidi olacaq. Məğrur Salmanov, Musavat TV.